Senden bir söz soracağım. Ama isterim ki her şeyi bir kırağa koyup bana düzünü diyesin. De görüm, seni pilekenden afak-ı təlib yıxdı yoksa Nergis? Nərgiz itələdi. Gördünüz, indi inandınız. Mən sizə dedim də, Nərgiz itələdi anamı pilekanlardan. Mən öz doğum anamı niyə itələyim ki? Yox, yox, yox. Mən heç nə eləməmişəm. Onu mən itələməmişəm. Riz, niyə belə elən? Cavid, vallax deyirəm. Mənim günahım yoxdur. Yalan danışır. Sən heç utanmırsan, hə? Mənim sənə heç əlim dəyməyib. Utanmırsan, sən yalan danışırsan. Kim? Mən? Mən yalan danışıram. Sən yıxdın da məni. Kim yıxdı? Necə yalan danışır? Gözümün qabağında itələdin anamın pirekanlardan. Nə düşmüşsən anamın üstünə? Onsa nə desən də sənə heç kim burada inanmayacaq. Yenə boşanmayacaqsan, hə, bundan? Az qalsın öldürəcəkdi anamı. Fark, sən biraz sakit ol. Nə, sakit olum, Deyirəm, gözümün qabağında anamı itələdin, deyirsən, sakit ol. Yenə tərəfini saxlayırsan. Niyə yalan danışırsan, hə? Niyə düzünü demirsən? Mən səni itələdim, hə? Ay, Nərgiz, sən nə istəyirsən bu qadınla? Hə? Ay, bəlum, o niyə yalan danışmalıdır? Boynu var da, itələmişsin, dünən itələmişəm də. Allaha and olsun deyirəm, mənim bu qadına əlim dəyməyib. Ay, necə yalandan and içir, boynuva al da, niyə boynuva almırsan, hə? Boşanmamaq üçün dayı bilmirsən, niyə niyəsən ifritə? Ay, qız, bəsdə də, ağlədi neysən? Muxtaran, vallıq deyirəm, mənim heç bir günahım yoxdur, o qadını mən itələməmişəm. Yenə aldadır hamınızı. Yenə yalan danışır.
Mama yaxşısan?